Salam dostlar, kanalıma hoş gelmişsiniz. Ben Turan. Bugün sizlerle yeni Battles hayvanlar oyunu oynayacağız. Hayvanlar oyunda birinci level geçmişim. İndi kutu asılımı gelip uzun süredir video atmadım. Bu videonu bu oyun kutu. Oyun benim profilim elindi ve bunu yükleyenden sonra indirdim. Açırıq. Size tövsiye edirəm, maraqlı oyundur. Məncə yükləyin. Oh, jeton. Asılı bura. Bu oyun Türk dilindədir. Mənim üçün çox maraqlıdır. Artırdıq səviyyəsini. Savaş düyməsinə basırıq. Və dostlar, bu oyunu həqiqətən də endirməniz sizin üçün çox yaxşı olar, çünki biraz Brawl Stars-a bənzər bir oyundur. Mən bu bombanı alayım. Getdik. Və dostlar, yaxınlarda bu oyunu yüklədikdən sonra dostlarımla qapışma oyunu olacaq. Mənim öz dostlarımla qapışacağam. Və əla videolar gələcək. Görə ki, nə oynayacaq. Hələ ki, gedirik. Ateşə diqqət. Məncə, öyə də... Ana... Ateşə diqqət. Deməli, dostlar. Burada ateşə diqqət edirik. Harada düşmanı gördüm, orada öldürəcəm. Mən düşmanı öldürmək istəyirəm. Və düşman tapdım. Ölün, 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 ölün. Tənəz. Bombe, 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 bombe. Kahra düşmanı, bombe. Yes. Yes. Hakikaten de maraklı oyundu. Biraz ilerledi. Ah, şey yok. Yan. Alan burada birbirine karşı. Bomba attım. Şuna geldi. Geldi. Şuna geldi. Geldi. Yes. Oğlum. Sen donk et. Aa, yok lan atlarsa. Hayvan. Hüzum, tövbe. Bu ne kadar canım çıkardı? Diyen bu müdafiyatçıdır. Ama müdafiyatçı da dövür. Olacak sen. Vuhuu. Ve zəfər mənimdir. Herkesin de əla oyundu. Əla, çok əla. Hata. A. Hata. Deməli dostlar, gördüyünüz kimi oyun çox maraqlıdır. Endirmənizi tövsiyə edirəm. Endirə də bilərsiniz, endirmə də bilərsiniz. Bu sizin şəxsi məsələnizdir. Amma mənim üçün bu seri olacaq. Bu oyunların serisi gələcək. Bunu bilməniz yaxşıdır və dostlarımla mən bunu onunla ilə oynayacağam. Bu təsirimi gəlir. Bir aldım. Ama böyle etmeyin de her sezon pas atıyor. Şimdi atıldılar oğlum, ben ele de oyunu bilmiyorum. Adam sıra. Her şeysine yoktu. Karakterler. Karakterler. Aa, əfsanəvi karakterlər də var burada. Maraqlı oyundur. Yox məncə. Nəyə dostlar, bugünlük bizdən bu qədər. Sağ olun, salamat.